Bir xatırlatma edim ki, Qazaxıstan, Türkmənistan kimi ölkələrdə əhaliyə pulsuz qaz verilir. Və bunun iki tərəfli, iki mənası, iki başlı sualdır. Azərbaycanda pulsuz qaz var. O düzdür, qaz sözü biraz ironiyalı sözdür. Təbii qaz mənasında bu dəqiqə yəni, pulsuz qazdan söhbət gedə bilməz. İkinci mənada qalan pulsuz qaz doludur, yəni nə qədər istəsəz. Biri elə bilib çıxmasın bizim özümüz. Pulsuz qaz yoxdur. Yəni, pulunu verməlisən də. Nə tər qaz olulu olsun, yəni pulunu anlamısın. Pulsuz qazı yoxdur, təbii ki, kommunal mənasında. Belə qazlar çoxdur, amma belə. Yolunası qazlar. Necə bir olur onların? Qazın üç mənası var. Biri var heyvan qaz, biri var kommunal, biri var ki, yolunası qazlarda, belə adam mənasında. Siz o yolunacaq qazlar kimlərdir? Nə bilim, bu qumarda zatda uduzanlar zatları belə. Mən gəlir ki, pulludur. Pullu da elə gəlir. Azərbaycanda pulsuz qaz yəmirəm, amma insanlar şeydə, necə deyim, bir başlanım. Rahat olun, sensura yoxdur bizdə. Ya, ümumiyyətlə, deyəni ki, insanlar öz şeydir. Deyəni, hara gelsə işə görə, adamın pul verirsən, yəni qazsa, deyəni qazımız yoxdur. Yoxdur. Mən... Yoxdur. Yoxdur. Heç. Yox. Azərbaycanda pulsuz heç nə yoxdur. Bəlkə önünlər nədir? Yox, onlar yemək qarşılığında işləyirlər. Nəticədə yəni, heç olmasa... Aşağı yuxarı. Yəni, pulsuz deyil. Yəni, bir başını tutdum, o da ki, məncə yox. Var, elə bir məcbur köçkünlərə ola bilər. Onlara imtiyaz kimidir. Yəni, tam da pulsuz deyil onlara. Amma belə, məncə, zor halda olanlara, yəni, məncə dövlət verməlidir. Ha, belə, çift belə... Belə qaz yox, belə amma belə canlı qaz hələ pulsuz ola bilər. Haçansa inşallah olacaq. Hə, belə hənçi qaz yox. Azərbaycanda pulsuz qaz yox, pulsuz ördəklər var. Başqa isim. Pulsuz qaqaş, qaz, yəni ki, mən yox, 9 milyon əhali bilir ki, yəni yoxdur ona burada. O, olanı deyirəm, belə nədənsə çəkinib qorxacağım da yoxdur. Heç ümumiyyətcə olmayacaq da. Nə olmayacaq? Olmayacaq. Nə olmayacaq? Qazdır, ana qardaş. Heçə problemimiz pulsuz qazdır, yoxsa? Belə problemimiz çoxdur, elə su ilə əlaqədər. Elə suyun özü, işıqlar. İşıqlar elə buradadır, ana rayonda zatda işıq yoxdur ki, cəmaat işıq axtarır. İstəyirəm millət yaşasın da, ana pulumuz varımız, dövlətimiz var, qulluq eləmirlər bizə. Bildiyimə görə, Azərbaycan qaz ixtac edən dövlətlər arasında 4-cü yerdə durur. Türkmənistan, bir də digər qaz ixtac edən ölkələr kimi. Yəni, əhalinin sayı da o qədər də çox deyil, 8 milyonluq əhalidir. Yəni, bizə əslində digər dövlətlərə pulsuz verildiyi qaz kimi bizə də verilə bilər. Yəni, məsələn, Dövlət Neft Şirkətinin prezidenti Rövnəy Abdullayev bildiyimiz məlum çıxışlarında, yəni Gürcüstanda erməni kilisələrinə qaz veriblər. Yəni, əslində, məsələn, bizim məscidlərimizə və yaxud az təminatlı ailələrə də verilə bilərdi. Mənim məlumatıma görə, ümumiyyətcə, Azərbaycan Respublikası və BP arasında olan anlaşmaya görə orada nə qədərsə qaz Azərbaycana, Azərbaycanın istifadə edəcəyi qədər qaz Azərbaycana pulsuz verilməli idi. Yəni, bu ona görə hesablanmamışdı ki, işte, bizim dövlət Azərbaycan xalqına qazı pulsuz versin. Sadəcə olaraq bu belə alınmışdı, yəni bu sözləşmənin şərtləri idi, bəli. Həmin qaz, hansı ki Azərbaycan Respublikasında olan vətəndaşlar 3 milyard kubmetrdir mən bildim, 3 milyon kubmetrdir mən bildiyim qədər, dəqiq bilmirəm rəqəmləri. Yəni hansı ki istifadə eləyir bizim xalqımız. O bizim dövlətimizə bir şirkət tərəfindən pulsuz verilirdi. Sadəcə olaraq yəni bu nəinki öz qazını, nəinki həmin qazı bizə pulsuz verirlər, hətta yəni bunu necə deyirlər 3 qat bahasına qonşu ölkələrə nisbətən. Türkmənistan, Qazaxıstanı mən yəni saymıram. Ora bizdən müəyyən qədər uzaqdır Gürcüstanla, Ermənistanla. Qiyaslayanda. Yəni, daha çox baha verilir nəinki oralarda, bəli. Mən millətimdən çox şikayətçiyəm, əgər mənlə razılaşarsınızsa, bəli. Millətimdən, millətim deyib qısıtlamayım, xalqımdan çox narazıyam. İçində ləzikiz də var, talışı da var, yerli xalq da var, yerli millət də var. Hamısından çox narazıyam, çünki çox üç maymun oynayırıq. Yəni, görmədim, bilmədim, eşitməmişəm. Yəni, bu, hər üç saniyədə bir mən demək istəyirəm insanlara, hər 3 saniyədə bir nəfər ölür. Yəni, bu bizlərdən biri də ola bilər. Kişi kimi, düzgün, normal vətəndaş kimi yaşamaq lazımdır. Özdə heç kəs deməsin ki, niyə Latviyada, Litvada belə yaşayırlar, burada belə yaşayırlar. Biz bu xalqıq ki, buna layiqik. Hər kəs öz
layiq olduğu həyatı yaşayır. Latviyada yaşayan vətəndaşla Azərbaycanda yaşayan vətəndaşın arasında dağla göy qədər düzdür, fərq var. Yəni elə eləmək lazımdır ki, işte, biz Latviyadakı vətəndaş olmalıyıq ki, bizim prezidentimiz də, bizim dövlətimiz də, bizim necə deyərlər, ətrafımız da hamısı. Yəni özümüzü dəyişməliyik birinci, neysə nail olmaq üçün. Qaz baxımından ya, problemimiz yoxdur. Gürcüstanda erməni kilsəsində var, əgər Azərbaycanda da erməni kilsəsi olsaydı, orada da pulsuz qaz olardı. Pulsuz qaz var. İki başlı sualdır. Bilmirəm deyib yola versəm olar sizi.